Mən sizə bir bitkin adını çəkim, utindi bitkisi. Dəbdə olan bitkilərdən. Bu da dəbdədir. O da dəbdədir, ona görə dəbdə olanlardan deyəcəm sizə. Utindi bitkisinin tozunu hər kəs istifadə edir, amma niyə istifadə edir? Bilmirəm yəni. Çox acı olan. Çox acıdır, amma çox yaxşı bitkidir, əgər doğru istifadə olunarsa. Necədir doğru istifadə qaydası? Doğru istifadə qaydası 4 yaşdan yuxarı istifadə oluna bilir. Çəkiyə görə düşür 5 qram. Yəni 60 kiloqramlıq bir adam 5 qramı aşmamalıdır. Daha götürüb bir xörək qaşığını 20 qram tutur onda təxminən. Onu istifadə bir çay qaşığı deyək eləmi? Bir çay qaşığından biraz daha az. Mən qramdan deyəcəm ki, daha doğru olur. Özləri hesablasınlar. 14 gündən sonra da istifadə etməyin, 14 gün istifadə edin. Yoxsa mən axşam, səhər? Günün birinci yarısı istifadə olunur. Məsələn, dazotu Zveraboy kimi tanınır. O da günün birinci yarısı istifadə olunmalıdır. Antidepresant kimi idi. Məsələn, davamlı qıcıqlı öskürək olan, həyacana düşən, məsələn, koronavirusla maraqlı bir məsələ nə idi? İnsanlar çox panikaya düşürdülər və panika biraz da onların problemini artırırdı. Baxırdın, ürək döyüntüsü 72-dir, biraz həyacana düşdü, 90-lara qalxırdı. Çörək otu, məsələn, temperaturu salmaq üçün cökədən istifadə etmək olar. Utindini kəskin böyrəyə çatışmazlığı, qaraciyyə çatışmazlığı zamanı istifadə etmək olmaz. Amma kimsə bilmir ki, mənim böyrəyimdə həqiqətən nəsə çatışmazlıq var, yoxsa yox. Və götürmə onu istifadə etmək olarmı? Biz orqanizmdə nəyin necə getdiyindən məlumatsızlıqsa, önəmli olan heç olmasa ildə bir dəfə özümüzü müayinə edək. Xəstələnəcəmmi, xəstələnməyəcəmmi? Yaxşı da olar ki, dərman bitkilərini, adını çəkdiyim bitkilər və çəksəm daha çox bitkilər çəkərəm, onları profilaktik istifadə etsinlər. Çünki profilaktik istifadə etdikdə ən yaxşısı nədir? Xəstələnməməkdir. Ənabə, əslində mən sizə baxıram, biraz paxıllıq edirəm. Niyə? Çünki bitkilərin dilini bilirsiniz. Nəyi nə qədər istifadə eləmək lazımdır? Bir qalanı sirri kin olsun, mən yadmaq üçün. Ay, sağ ol, Azər. Hələ ki, o qədər bilmirəm, amma hələ də, məsələn, indinin özündə İstanbul Medipol Universitetinin tamamlayıcı tıb fakültəsinin araşdırmaçısıyam. İnsan onsuz da ömrü boyu xoyub, dünyada il boyu təhsil konsepsiyası çox aktualdır. Deyirsiniz, profilaktik istifadə edin. Nəyi profilaktik istifadə edin? Məsələn, adi, normal sağlamlıqda olan bir insan xəstələnməmək üçün, elə korona vaxtında, yəni pandemiya vaxtında, immuniteti güclü saxlamaq üçün. İmmuniteti güclü saxlamaq üçün, dediyim kimi, 14 gün istifadə edib, 30 gün fasilə verəcəyimiz utindi, çörək otu toxumu, cökə, İt burnu. Bunları istifadə edək. Zəncəfilin özü belə, şirəsini 5 millədən artıq istifadə etmək olmaz. Zəncəfil əslində indi də bahadır, amma zamanda da çox baha olub. Biləsiniz, mən bir araşdırma apardım ki, o qədər qiymətli bitki olub. Zəncəfilin yaxşı bir xüsusiyyəti var ki, əksər bitkilərlə birlikdə istifadə oluna bilir. Suya salıb içməyimizin xeyri var da. Limonlu, zəncəfil. O dəmlənmirsə, onun heç bir xeyri yoxdur. Doğrudan. Heyf mən bu baha vaxtında suya tökdüyüm zəncəfil. Bədxərcliyi bugünün sualı bugün belə idi. Nəyə ən çox bədxərcləyəmişsiniz? Mən bunu da bədxərcləyəmişəm. Həkim, siz çox doğrudan da zəngin insansınız, Elnur bəy. Bilmirəm nə dərəcədə faydalı oldu yoxsa yox, amma ən azından bu az vaxt ərzində bir çox şeyləri dedik və mən özüm üçün çıxardığım ən böyük qənaət nə oldu? Orqanizmi tanımadan etdiyimiz, yəni yaxşılıq etmək üçün etdiyimiz bir şey, yəni pisliyə gətirib çıxara bilər. Mən qısa bir şey deyim. Məsələn, sarımsaq limon çox yaxşı qan dövranını yaxşılaşdırandır. Amma birinin mədə problemi varsa, mədə qanamasına kimi gətirib çıxara bilər. Amma sarımsaq limonu illərdə, əsrlərdə istifadə olunur. Faydalı təsiri yüksəkdir, amma bir mədə problemi olan adam üçünsə daha mənfidir. Yaxşılıq etmək istəyir, yamanlıq etməyək. Mütləq şəkildə yoxlanın, sağlam olduğunuza əmin olun, ondan sonra xalq təbabəti ilə profilaktik sağlamlığınızı qoruya bilərsiniz.